Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə deyir: aranızda sevginin yayılması üçün salamı yayın. Bəs heç fikir vermişsinizmi ki, insanlar salamlaşmırlar? Gündəlik olaraq getdiyimiz yerlərdə, bəzən də məscidlərdə tanış olmayan birinə salam verilmir. Yanbayan oturan adamlar belə bir-birini salamlamırlar. İslamda kimin birinci salam verməli olduğunun qaydaları vardır. Oturanların yanından keçən onlara salam verməlidir. Az sayda olanlar çox sayda olanları salamlamalıdırlar. Cavanlar da yaşlıları salamlamalıdırlar. Lakin bu cür şeylərə ciddi yanaşmayan insanlar salam vermirlər. Onlar sadəcə yan keçirlər. Biz də onlara baxıb, heç salam vermədi, necə də təkəbbürlü davranır deyirik. Ancaq belə fikirləşmək olmaz. Bəs sənə nə gəlib? Amma mən ilk salam verməməli idim. Çünki o oğlandan yaşca böyüyəm. Hədisdə deyilir ki, cavanlar yaşlıları birinci salamlamalıdır. Doğrudur, hədisdə o cür bildirilib. Ancaq sənin bu cür yanaşman da tamamilə əlaqəsizdir. Çünki hədisdə deyilir ki, sizin ən xeyirliniz salamı ilk verənlərinizdir. Sən əssəlamu aleykum deyəcəksən. Onların sənə cavab verib verməyəcəyindən asılı olmayaraq, sən bunu Allahın rızası üçün edəcəksən və buna görə sənin mükafatın da yazılacaq. Mən sənə əssəlamu aleykum deyəndən sonra, sən və aleykumussalam desən də, deməsən də mənim savabım artıq yazılır. O savabı almağım sənin cavabından asılı deyil. Onda mən niyə sənin cavab verib vermədiyinə görə narahat olmalıyam? Məhz bu səbəbdən aramızdan ən yaxşıları və bizim anlamadığımız şəkildə davrananlar üçün xeyirli səbəblər tapanlardır. Bu, hüsn-ü zənn adlanır. Sən kiməsə salam verirsən, görürsən ki, o sənin salamını almadı. Öz-özünə fikirləş ki, bəlkə də o məni eşitmədi. Qulağında çik var deyib pis zənnə qapılmayın. Bəlkə eşitmə problemi var. Bəlkə mən yetərincə uzadan demədim. Ola bilsin, lazımi qaydada salam vermədim. Bəlkə başqa adamı salamladığımı fikirləşdi. Bütün bu bəlkələr sizi cənnətə apara bilər. Niyə? Çünki onlar yaxşı bəlkələrdir. Lakin siz, yox, o məni açıq aydın eşitdi, sadəcə salam vermək istəmədi. O dayını illərdir tanıyıram, həmişə belədir, onun sifətinə bir baxın. Bu kimi mənfi düşüncələriniz artdıqca artacaq. Gələn dəfə onu görəndə, ona baxıb heç salam vermək də istəməyəcəksiniz. Allah Teala müsəlmanlara xeyir nəsib etsin. Biz məscidlərdə və ya ictimai tədbirlərdə iştirak edirik və bir-birimizə yad adamlar kimi davranırıq. İnsanları sanki səhv yerdə imişlər kimi hiss etdiririk. Axı bizim dinimiz sevgi dinidir. Biz daim insanlarla gözəl ünsiyyət qurmağa çalışmalıyıq. Biz hamımız böyük bir ailəyik. Axı əgər hər hansısa bir fəlakət baş versəydi, biz hamıya kömək edərdik. İstər müsəlman olsun, istər də qeyri-müsəlman olsun. Hündür olsun, alçaq boy olsun, bu irq, o irq fərq etmir. Biz hamıya əl uzadardıq. Eləcə də xeyir işlərdə də biz həmin insanlara əl uzatmalıyıq. Eyni qaydada, yəni irqindən, etnik qrupundan, haradan gəldiklərindən, hansı dildə danışdıqlarından, kasıb və ya varlı olduqlarından, hansı dinə mənsub olduqlarından və s. asılı olmayaraq. Çalışın ki, ən yaxşısı məhz siz olasınız. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.